Çox şeyler olub. Yani salona çok pis baxırdılar. Mənim üçün bir dərs oldu. Onların hamısını əzərək, tapdayaraq heç nə mənə mane olmayıb. Gördüm ki, alınır məndə. Hiss elədim ki, nəsə alınır məndə. Yəni orada da mən Bu baxdığım müsahibənin üstündən tamına 10 il keçir. İllərdir mənə gələn sualları bugün istəyirəm tam aydın cavablayım. Burada gəlin ilk sualınızdan başlayaq. Hal-hazırki Xəyriyyə Quliyeva hansı yollardan keçib və bu pilləyə necə gəlib çatıb? Qorxutmaq istəmirəm, biraz çətin yoldur. Amma bu işi sevirsənsə, istəyirsənsə, yol çətin olsa da özü sizi çəkib aparacaq. Müştəri kaprizi olsun, kollegalarınla bir sorun yaşasın. Hiss edən insana heç nə güclü təsir etmir. Siz bu yerə gəlib çatmağınızın əsas səbəblərindən biri də bu işi sevməyinizdir. Aşağı. Bu işi sevdiyimdən dolayı, yəni həyatda heç nə mənə mane olmayıb. Təsir edib, yorub, əzib, çox şeyler olub. Yəni bunu deməklə mümkün deyil. Bu heç bir lentaya sığmaz. Qabağıma qoyduğum məqsədim onların hamısını əzərək, tapdayaraq bura qədər, hələ ki bura qədər gəlib, bundan sonrasını Allah bilir. Bəs Xəyriyyə xanım, kəşkiləriniz var bu sənət yolunda? Deməzdim var. Yaşadığım hər şey mənim üçün bir dərs oldu. Kaş ki mən bunu etməzdim və yaxud da kaş ki mən burada olmazdım. Həmin an desəm də sonra zaman keçdikdə düşündüm ki, yox, yaxşı da ki həyatımda olub. O çətinliklər, o kaş ki dediyim şeylər olmasaydı, mən bugün burada çox rahat ola bilməzdim. Bayaq necə keçmişə baxdım, o müsahibəyə baxdım. Mən keçmişim ondan birisi deyiləm. Rayon şəraitində, rayon yerində sadə bir ailədə böyüyən bir xanıma. Bizim vaxtımızda yəni bu qədər rahat değildi salonda işləmək, salona çox pis baxırdılar. Bu qədər asan değildi. İnanın ki indi başlamaq daha rahatdır. Nəinki bizim vaxtımızda, bizim devrimizdə. Hətta mən özüm bir müddət belə gizlətdim ki mən salonda işləyirəm. Amma biraz çıxandan sonra, ətrafda hər kəsi görəndən sonra, hər kəsin fikrini alandan sonra baxdım ki yox. Mən düz etmirəm. Bu sənəti mən seçmişəmsə, niyə bunu mən gizlətməliyəm? Burada yaxşı sual verdiniz ki, harada qərar vermişsiniz, hansı, nə vaxt qərar vermişsiniz? Qərar verdiyim günü deməyim. Çünki o gün mənim üçün heç vaxt unudulmaz. Amma yaxşı da ki vermişəm. Bəlkə də həmin günün qərarı mənim həyatımda çox şey dəyişdi. Keçdiyim yollar mənim üçün çox çətin oldu. Hər kəs çətinliklə gəlir, hamının bir çətinliyi var. İnanın ki, maddi demirəm, mənəvi dəstəyim belə olmayıb. Bu sənətə ilk addımlarınız tək olub. Tək başlamışsınız. Çox tək başlamışam. İlk bu işə başladığım gündə dedi ki, sən heç kimdən heç nə alma, bura gətirib satanlardan. Sən təzə başlayırsan, səni aldadıb baha satacaqlar. Sənə nə lazım olsa, sən mənə de, mən sən üçün öz adımı alaram. Onun da azı bir 10 il iş stajı var idi. Mən buna o qədər inandım, güvəndim. Xanım 150 manata mənə bir fen gətirdi. Mən bu feni aldım, pakovkadan açdım. Elə bir şərait yarandı ki, o fen ortadan ikisində. Heç mən o feni istifadə etmədim. Bugünə qədər də saxlayıram o feni mən evimdə. Onun sındığı günü mən heç vaxt unutmuram. Tək içdən iddialı olun istəyin. Sadəcə o vaxtki zəmanə ilə indiki zəmanənin fərqi odur ki, indi daha göz açıq olmaq olar. Bizim vaxtımızda çox çətin idi. Qızlar, təzə başlamaq istəyənlər, xüsusən sizə deyirəm. İndiki zəmanədə başlayıb nəyisə nail olmaq sosial üzərindən çox rahat və çox asandır. Sadəcə dayanmadan gecə-gündüz işləməniz və əl işlərinizi paylaşmağınız kifayətdir. Xəyriyyə xanım, bu sənətdə heç vaxt etmərəm dediyiniz nəsə olub və hələ də bu sözünüzün arxasındasınız? Əlbəttə ki var. Düzdür, mən o sözdən biraz çox qorxuram. Deyil, heç vaxt deməm. Kimsə tanımadan o adamın haqqında bir fikir bildirmək, onun haqqına girmək özü, elə o insan haqqına girməkdir. Düzdür, indiki zəmanədə bu sosial üzərindən kimsə gündəmdə qalmaq üçün, kimsə biraz reklamını gücləndirmək üçün tanımadığı bir şəxsin haqqında nəsə deyir. Mən çalışmışam ki, heç vaxt bu şeylər etməyim. Nəzərə alsaq ki, bu sahədə xanımlar daha çoxdur. Biz xanımlar bir-birimizə dəstək olub, bir-birimizə dayaq olmağımız daha yaxşıdır. Nəinki bir-birimizin ayağına daş qoyub gündəm üçün nəsə bir şeylər etmək. Bir də tək bu sahədə yox, heç vaxt hissi başdan qərar verməmişəm. Hissinin pik
Yox, dəstəsinə qədər gəlib çatmışam. Amma yenə də mən özümə demişəm ki, indi qərar vermə, sakit ol. İstədiyim şeyi, deyəcəyim şeylərdə tam sakitləşəndən sonra ayaq başla təhlükəli bir şəkildə fikir bildirməyi çox sevərdim. Xeylə xanım çox səbirlidir. Bəs müştərilərinizə qarşı belə səbirlisinizmi? Yəni olubmu ki, heç makyaj masasından kapriz bir müştərinə toxunmusunuz və demisiniz ki, mən sizi makyaj etməyəcəm. Yox, səbirli olmağına çox səbirliyəm. Amma makyaj masasından müştəri doğulduğum heç yadıma gəlmir, heç bunu düşünmürəm də. Mən ilk gündən işləyəndən bunu nəzərə almışam və bunu qarşıma qoymuşam. Hətta mənim bir babam var idi, həmişə deyirdi qızım, insanlarla işləmək çox çətindir, xanımlarla işləmək 2 qat çətindir. O söz mənim uşaqlıqdan beynimdə qalıb. Olur da müştəridir, nəsə bir narahatçılıq olanda və yaxud da anlaşılmayanda belə ideal heç bir kəs yoxdur. Ola bilər ki, müştəri ilə mən anlaşmadım. Yenə də mən o müştərini mən xidmət göstərirəmsə, gəlin götürək belə bir şey. Biz banka gedirik, bank işçiləri, hansısa bir müştəri orada nəsə bir kobudluq, nəsə bir şey edirsə, o demək deyil ki, hansısa bir şirkətdə onun işinə baxmırlar. Yox. Bizim işimiz də budur. Mənlə gəlib biz xidmət ediriksə, təkrar götürməyə bilərəm. Həmin günü o müştərinin maksimum nazını çəkərəm. Amma istəmirəmsə təkrar bir də yazılmaq istəyirsə götürmürəm. Amma stoldan doğulun, otaqdan çıxardım, belə bir şey olmuyor. Xeylə xanım, sizə yazılan son sualı verirəm. Hal-hazırda o xəyalını qurduğunuz, istədiyiniz yerdəsinizmi? İstədiyim yerdəyəm. Yəni mən istədiyim yerdə olsam bununla gərək yetinəm. Mənə elə gəlir ki, inkişaf eləmək, işləmək özü sənə bir yol, bir xəyal açır, daha yüksəklərə doğru gedir. Sən nə qədər çalışsan, vuruşsan, xəyallar özü açıla-açıla səni aparacaq. Sən olaraq bunu demək istəyirəm ki, bu yolda uğur qazanmaq istəyirsinizsə 3 şey. İşinizi sevmək, səbir və dayanmadan daim üzərinizdə çalışmaq, pes etməmək.